Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Futbol üzrə Azərbaycan milli komandasının formasını geyinmiş Araz Abdullayev yeniyetməni təhqir edərək ona əl qaldırıb. Bakuvez xəbər verir ki, hadisə ötən gecə Ağşəhərdə baş verib. Məlumata görə 30 yaşlı futbolçu yeniyetməni əvvəlcə itələyib, daha sonra onu təhqir edərək şillələyib. Hadisə idmançı TikTok sosial şəbəkəsində canlı yayımda olarkən baş verib. Qeyd olunur ki, idmançının hücum etdiyi oğlan kimsəsizdir və o, maddi vəziyyəti aşağı olduğu üçün təkər qaraltmaqla məşğuldur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət ünvanladıq. Qurumun mətbuat xidmətindən Nurlan Əliyev Baku Veysin sorğusuna cavab olaraq bildirdi ki, görüntülərdən məlumatlıdırlar. Araşdırma aparılır. Söz gedən görüntüləri təqdim edirik.